ermənilər bizim torpaqlarımızda öz vəhşiliyini hər yerdə göstərmişdir. Bilirdik ki, ərazilərimizin böyük əksəriyyəti dağıntılar içindədir. Amma bu dərəcədə vəhşiliyi, qeyri-insani hərəkətləri təsəvvür etmək mümkün deyildi. Cəbrayılda demək olar ki, cəmi 2 bina qalmışdı, orada da erməni hərbçiləri yerləşmişdi. Qalan, bax, bütün şəhər, bax, bu cürədir. Və bunu görmək istəməyən, Ermənistana bugün də dəstək verən, onların işğalçılıq siyasətində bəraət qazandıran bəzi qərb dövlətləri də gözlərini geniş açıb baxsınlar. Görürlər, amma görməməzliyə vururlar. Bizi ittiham edirlər. Bizə qarşı sanksiyalar tətbiq edilir. Ermənistana qarşı bir dənə də sanksiya tətbiq edilməmişdi 30 il ərzində. Ermənistan bütün beynəlxalq hüquq norma və prinsiplərini pozmuşdur. Torpaqlarımızın təxminən 20%-ni işğal etmişdir. Etnik təmizləmə siyasəti aparmışdır. Xocalı soyqırımı törətmişdir. Bütün şəhər kəndlərimizi viran qoymuşdur. Bir dəfə hansısa qərb dövlətinin rəsmi nümayəndəsi onlara irad tutubmu? Xeyr. Onlar hətta dünyanın bir nömrəli təşkilatı olan BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinə də məhəl qoymurlar. Halbuki Təhlükəsizlik Şurasının qətnamələri mütləq icra edilməlidir. 93-cü ildə bu 4 qətnamə qəbul edilmişdir. 2020-ci ilə qədər kimsə onlara bir söz dedi ki, sən o torpaqları işğal etmişsən, oradan çıxmalısan. Xeyr, Minsk qrupu nə ilə məşğul idi? Ancaq bu işləri malalamaqla, erməni işğalına müəyyən dərəcədə bəraət qazandırmaqla və bizi alçaldıcı sülhə təhrik etməklə. Minsk qrupunun fəaliyyəti bundan ibarət idi. Və biz bütün beynəlxalq platformalarda öz haqq səsimizi ucaldanda bizə deyirlər ki, sizin sözləriniz çox kəskindir, bu kəskin ritorika sülhü yaxınlaşdırmır, sülhü uzaqlaşdırır, Ermənistanla dil tapmalısınız, barışmalısınız, müharibəni uduzmuşsunuz, bununla barışın. Bax, bütün bunları biz eşitmişik. Həm rəsmi çıxışlarda, həm bağlı qapılar arxasındakı təmas asnasında sözlərdə.